Heç birindən razı deyiləm. Nə təhsilindən tutmuş, səhiyyəsindən, polisindən kimi. Bu gün şəhər sakinləri arasında sorğu keçirdik. Görəsən onlar hansı dövlət qurumlarımızdan razıdırlar? Razısınız? Bəli. Məsələn, hansı var mı? Siz nəyi nəzərə tutursunuz? Hansını sadalıyım mən deyim sizə. Dövlət qurumları, Təhsil Nazirliyi, Səhiyyə Nazirliyi. Razıyam, işləyirlər. Yəni, indiyə qədər haranı müraciət edəmsiniz, hara işiniz düşür? Ya xəstəri ilə bağlı, ya təhsil ilə bağlı? Elə bir problemim olmayıb, xeyr. Hamısını. İdman. İdman sahəsi. Narazı olduqlarınız var? Qalan hamısına narazıyam. Səbəb? Niyə çox ləngədəki demək olar işləmirlər? Niyə qədər hansı dövlət qurumlarına müraciətiniz, şikayətiniz olub? Yox, nə müraciətim, nə şikayətim. Çünki bilirəm ki, sözüm yerə düşəcəksin, niyə ağız açım ki? Heç birinə nə müraciətim olub, nə şikayətim. Bir vətəndaş kimi hansı tədbirlərin görülməsini istəyərdiniz? Çox sərt tədbirlər. 28 ildir müstəqilik. Bu nə təmsil? Hansı inkişafdan danışırıq? Sürətli inkişaf, hanı o sürət, hanı o iş yerləri, hamı da bilir axı. Sadəcə qızım, imkan varsa, istəmirsiniz şikayətçi olun, məni ASTV-nin, bir də İctimai TV-nin təqdim elədiyi Azərbaycana göndərin, ora yaxşıdır. Razısınız? Yəni, hamısından razıyam. İndiyə kimi müraciət eləmişsiniz, heç hamısını? Yox, hələ ki eləməmişəm, amma eləyəcəm inşallah. Hansından? Asan xidmətdən. Başqa? Başqa. Demiyorlar ki, əksəriyyətindən, tək-təkindən başqa. Siz narazı olduğunuz? Narazı olduğum nə deyim ki? Mən o işin üçün dəqiq bilmirəmsə, nə deyə bilərəm ona? Heç müraciətiniz olmuyor? Yox. Siz səhiyyə ilə bağlı, təhsil ilə bağlı. Kimlə? Səhiyyə ilə bağlı, təhsil ilə bağlı. Razısız mı gördüklər işlə? Səhiyyə yaxşıdır, düzgün istiqamətə gedir. Düzgün istiqamətə gedir, bu sığorta sistemi tam tətbiq olunandan sonra yaxşı olacaq. İndi müəyyən çatışmamazlıqlar var, mənə gəlir o sığorta sistemi tam tətbiq olunandan sonra düzələcək. Hansı çatışmamazlıqlar görürsünüz? Çatışmamazlıq belə ki də hələ Rus demişkən, niyə prediliyonuz? Bilinmir ki, hansı nə iş görür. Ancaq o düzələndən sonra düzələcəkdir. Demək olar əksəriyyətindən. Heç işiniz düşüb hansınızı? Düşüb. Gördükləri işdən razı qalmışsınız? Əlbəttə ki. Narazı olduğunuz yoxdur heç? Xeyr xanım, yoxdur, hələ ki yoxdur. Heç birindən razı deyiləm. Nə təhsilindən tutmuş, səhiyyəsindən, polisindən kimi. Xüsusi olaraq... Bu polislər istisna olmaqla. Sabunçu rayon xəstəxanasından heç razı deyiləm. Sabunçu rayon dövlət xəstəxanası, sanitarikası çox pis gündədir vəziyyəti. Yəni... Səbəb də odur ki, problem də odur ki, yəni... keçən dəfə qəza oldu da, yəqin ki, şey elədiniz. Azərbaycanın fəxri olan Fəhad Poladov yəni, vəfat etdi. Yəni, o da o xəstəxanaya gedmişdi. Yəni, oradan 5 saat çıxa bilərdi, əgər dövlət xəstəxanası bir saldə olsaydı və başqa xəstəxanada olsaydı. Sabunçuya getdiyinə görə şey olub, əlaqən sonu. Belə baxanda heç birini. İşiniz düşüb hansıda? Yox. Gördüklər işlər narazısınız? Valla, görmüşəm ki, narazı da olalım. Dövlət qurumlarına razıyam. Ölkədəki hal-hazırda təhsil demək olar ki, qaydasındadır. Tam demək olmaz, amma qaydasındadır. Biraz səhiyyə, məsələn, son apreldə səhv etdirməmiz oldu da, Elina. Yəni, orada dedilər ki, yəni, ailə daxili problemlərə görə ona yardım etmədilər, vaxtına yetişmədilər. Yəni, bu biraz bizə mənfidir. Yəni, bu qədər. Dövlət qurumlarından xalqı yaşadan dövlət qurumu. Xalq çox vəziyyət, pis vəziyyətdədir. Hələ bir rəhbərləri tərifləməklə iş keçmir. Çox çətindir vəziyyət. Pensiyaçılar çox aşağı alırlar, müəllimlər maaşı aşağıdır. Ümumiyyətlə, vəziyyət çox təriflənən qədər deyil. Hansı da dövlət qurumuna işiniz düşür, bir neyə qədər? Yaratmazdırlar. Bir dənə asan xidmət yaxşı işləyir. Qalanlar hamısı yaratmazdır. Lazımdır belə çəkilişlər eləmək, valla. Mənə tutum aparacaqlar. Olur ki, lazımdır. Umarım mən razısınız. Demək olar ki, heç birini. Hansınasa işiniz düşüb, niyə qədər? Düşüb. İşlə bağlı, elə bil, ali təhsilim var mı? İşlə bağlı yaxınlaşmışam. Yəni, müsbət rəy almamışam heç birini. Belə deyək.
Ölkəmizdəki işsizlik səviyyəsi necədir sizcə? Bəlkə də ölkənin yalan olmasının 70% işsizdir. Əsasən də gənclər. Gənclərin yaşam şəraiti sizi qanə edir? Məncə yox. Yəni, bilirsiniz necə, aldığı məvacib o normal yaşamasına kifayət eləmir. Yəni, maaşlar artırsa, gənclər üçün bir şərait qurulsa, iş yerləri açılsa, daha da yaxşı olar, düşünürəm. Məsələn, qısaca platonik deyək, icra hakimiyyətləri məsələn, öz işlərinin vəzifələrini düzgün yerinə yetirmirlər. Məsələn, gənc bir kadrdır, deyək, əskərlikdən gəlib yaxınlaşır iş üçün. Amma müəyyən deyirlər ki, müəyyən müddətdən sonra nə bilim, iş alınacaq falan filan zat. Yəni, söz verirlər də, əməl eləmirlər. Əsasən, işsizlik orqanları, işsizlik idarələrdir, belə bir şey. Başqa təhsildən, səhiyyədən? Təhsil diplom bu ölkədə yalnız formal xarakter daşıyır. Sadə dinləndirsə, kimin pulu yaxud da vəzifədə adamı varsa, yəni o oxumasına heç ehtiyac yoxdur. Amma baxırsınız ki, ölkənin demək olar ki, bir 40% ali təhsil alıb, yəni diplomu var, amma ortada bir şey yoxdur. Ali təhsili olandan demək olar ki, böyük bir əksəriyyəti işsizdir.